Aleykümselam ve rahmetullah. Kardeş, İsra suresi 24. ayet arasında soruşur ki, orada kanadının altına al tercümesi səhvdir yoxsa düzdür? İndi mən bilmirəm, kardeş hansı tercümeni soruşur, çünkü bizdə bir neçə tercümə var. Ve lakin belə görünür ki, tercüme düzdür. Çünkü ayədə Allah subhanahu ve teala buyurur ki, وَخْفِدْ لَهُمَا جَنَاحُ الظُّلُّ مِنَ الرَّحْمَةِ Cenah-ı zullü minel rahme, yani rahmet kanadının altına al. Rahmet kanadının altına al. Ve bu da Kur'an'da olan mecaz değil. Hansı ki bazı alimler deyirlər, bu Kur'an'da mecazın delillerinden, misallarından birisidir. Bu mecaz değil. Ve lakin Ərəblərin, Ərəb dilinin üslubudur. Ve bu barədə mənim Məcaz adlı bir dersim var. O dərsə qardaş qayıtsa inşallah ümid edirəm ki geniş məlumat əldə edə bilər. Lakin tərcümə belə inşallah düzdür.